Salam, bioloji nümunə testlərinin izahına baxırıq. Sual 1. Məməllərdə zigotun inkişaf etdiyi yer hansıdır? Deməli, zigot nədən inkişaf edir? Yumurta hüceyrə ilə spermatozoidun birləşməsindən, mayalanmasından zigot yaranır. Məməllərdə yumurtalıqda yetişən yumurta hüceyrə yumurtalıq borusu ilə uşaqlığa doğru istiqamətlənir. Əgər hələ yumurtalıq borusunda spermatozoid ilə qarşılaşarsa, görüşərsə, bu zaman mayalanma baş verir və zigot əmələ gəlir. Yox, yumurtalıq borusunda əgər spermatozoid ilə rastlaşmazsa və gedib uşaqlığa düşərsə, bundan sonra mayalanma prosesi gedə bilmir. Mütləq şəkildə mayalanmanın getməsi, zigotun əmələ gəlməsi üçün yumurta hüceyrə ilə spermatozoid yumurtalıq borusunda görüşməlidir. Cavabımız olacaq 1-də Y variantı. 2-də deyir ki, atası rəng körü olan normal görüşlü qadın ilə sağlam kişinin nikahından dünyaya gələn birinci uşaq rəng körü olmuşdur. Bundan sonraki uşaqlarda rəng körü və qız uşağın olma ehtimalı neçədir? Əgər qadının atası rəng körüdürsa, atasından biz yaza bilərik bu şəkildə. X xəstə, D ilə göstəririk və Y. Çünki rəng körü xəstəliyi daşınır X ilə. Deməli, atanı tapdıq ki, xəstə olub. Bu atadan qız uşağı mütləq şəkildə x-in birini atadan alır. Amma sağlam görüşlüdürsə, deməli, digər x-i sağlamdır. Yəni, dominant əlamətə malikdir. Qadının xromosomunu x sağlam və x xəstə şəklində yaza bilərik. Sonra deyir, bizim bu qadın sağlam kişi ilə ailə qurub, kişinin xromosom dəsti olacaq. Sağlam və Y. Dünyaya gələn uşaqlar, buradakı X-i biraz balaca yazım da, bu da X kimi göründü. Bu çarpazlaşmanın X-idir. Dünyaya gələn uşaqlar arasında deyir, birinci uşaq rəng körü olub. Hansı uşaq buradan rəng körü dünyaya gələ bilər? Mütləq şəkildə oğlan uşağı. Çarpazlaşmanı aparıq. Bu X ilə bunu olur. Deməli, birincini biraz uzağa yazım. XD, XD. Bu oldu nə? Sağlam qadın. Sonra, buradakı X ilə Y. X, D, Y. Bu nə oldu? Sağlam kişi. Daha sonra, bu X ilə bu. X, D, X, D. Bu nə oldu? Daşıyıcı qadın. Yer qalmadı, çox böyük yazıram. Bu X ilə də bu Y-in çarpazlaşmasından alınır. Bura bir yerə yazaq. X, D və Y. Bu da oldu xəstə kişi. Deməli, bizə verilən bu birinci uşaq buydu, xəstə kişi. Digərlərinin içərisində bizdən nə soruşur? Rəng kör olsun, xəstə olsun, həm də qız olsun. Görək, bizdə xəstə qız varmı? Yoxdur. Sağlam qız var və bir də daşıyıcı qız var. Deməli, rəng körü qız uşağının alınma ehtimalı 0% oldu. Cavabımız A variantı. Üçüncü sual, üçüncü sualı oxumamışdan öncə buranı silməliyəm ki, yer açılsın. Üçdə deyir, verilmiş şəklə əsasən hansı cavab doğru deyildir? Bizə şəkildə xromosomun açılışı verilib, xromosom DNT-dən ibarətdir, o gendən ibarətdir, genlərdə nükleotidlərdən ibarətdir. İndi variantları oxuyaq, bir-bir görək nə deyir? Deyir ki, A. Hüceyrə bölünən zaman X aydın görünür. A variantında hüceyrə bölünməyə başlayan zaman artıq onun xromosomları deyirdi ki, yoğunlaşır, spirallaşır, daha aydın nəzərə çarpır. Hətta metafaza mərhələsində xromosomların saylarını, ölçülərini rahatlıqla saymaq olurdu, müəyyən eləmək olurdu. Deməli, bölünən zaman X, yəni xromosomlar aydın görünür fikri düzgündür. Bu düzdür. Bizdən yanlışı soruş. 2-də B variantında deyir ki, Y bütün canlılarda nüvədə yerləşir. Y-də nə göstərilib? Xromosomun bir hissəsi, yəni DNT göstərilib. DNT bütün canlılarda nüvədə mi yerləşir? Nüvəsi olmayan canlılar var, məsələn, bakteriyalar. Onların DNT-ləri sitoplazmada sərbəst şəkildə yerləşir. Ona görə də bizim elə səhv cavabımız oldu B variantı. Digərlərinə də baxaq yenə. Deyir ki, göz rəngi kimi xarakterik əlamətlər Z ilə ötürülür. Z nədir? Gendir. Bəli, əlamətlər Z ilə, yəni genlər vasitəsilə ötürüləcək. D-də deyir ki, T,
yəni bizə göstərilən bir dənə nükleotiddir T-də. Y-in DNT-nin monomeridir. Düzdür? DNT-lərin monomerləri onların nükleotidləri olacaq. Eyni şəkildə RNT-lərdə də belədir. Y variantı deyir ki, Y-in ikiləşməsi replikasiya adlanır. Y DNT-dir. DNT-nin ikiləşməsi replikasiya və yaxud da reduplikasiya adlanacaq. Bu da düz cavabdır. Onsuz da biz səhvimizi tapmışdıq B variantı. Dördüncü sualda aşağıdakı hansı çarpazlaşma nəticəsində bir-birinə bənzəməyən fərdlər alınar deyir. Bir-bir çarpazlaşdırsaq, birincidə deməli alınacaq Y, bir də yenə böyük Y, kiçik Y. Bir-birinə bənzədir. Fenotip olaraq da, genotip olaraq da bir-birinə bənzəyir. İkincini çarpazlaşdırırıq. Y. Böyük, kiçik. Deməli, yenə hər ikisində dominant əlamət var. Bir-birinə bənzədir bunlar da. Üçüncü varianta baxırıq. Hər ikisi kiçik olduğu üçün çarpazlaşmasından kiçik Y alınacaq. Yəni, bunlar da bir-birlərinə tamamilə bənziyirlər. D variantında, bunları silim. D variantında böyük Y ilə kiçik Y çarpazlaşdı bir dəfə. Bir dəfə də kiçik Y ilə kiçik Y çarpazlaşdı. Burada dominant əlamət var, burada isə tamamilə resesiv əlamətdir. Bir-birindən fərqləndir. Digərində isə yenə böyük Y, kiçik Y, bu tərəfdə də böyük Y, kiçik Y çarpazlaşması alınacaq. Bunlar da bir-birinə bənziyirlər. Bir-birinə bənzəməyən fərdlər verən olacaq D variantı. 5-ci sualda deyir ki, verilənlərdən hansı yalnız bir növ nükleon turşusuna təsadüf olunacaq? Nüvədə DNT var. DNT-dən RNT sintezlənir. Deməli, hər ikisinə təsadüf olundu. Mitoxondrinin özünün DNT-si var və ondan RNT sintezləyir. Plastidlərin həm xloroplastın, xromoplastın, leukoplastın, yəni ümumilikdə plastidlərin də yenə özlərinin DNT-si var və ondan RNT sintezləyirlər. Amma ribosomlar RNT-ni oxuyurlar və onun əsasında deməli zula sintez edirlər. Ribosomların sadəcə RNT-ləri olacağı üçün cavabımız Y ribosomdur.